Hanende, Babek, Niftaliyev, Şua TV verilişinin qonağı olub. Big Az xəbər verir ki, verilişdə qonaq olan xanəndələrin toylarından maraqlı kadrlar verilib. Əməkdar artist öz toyu haqqında danışarkən bildirib ki, toyunda 500 nəfər qonağı olub. Əsas toyumdan əvvəl mağar toyu etdim. 500 nəfər qonağım vardı. O 500 nəfərdən ancaq 200 nəfəri siyahıya düşmüşdü, deyə ifaçı bildirib. Daha sonra əlavə edib ki, mən pul yığmaq üçün toy etməmişəm. Ancaq elə olub